Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar və dəyərli izləyicilər. Salam, salam, xoş gördük sizi. Sağ ol, sağ ol. Sağ ol, sağ ol, kızım. Xoş, sağ ol. Sağ olun, xoş gəlsiniz. Sağ olun, canınıza sağ olun. Həməşə qutlasın. Həməşə qutlasın. Həməşə qutlasın. Çox sağ olun. Verdiyimiz oldu, pensiyə vaxtı vaxtında versin. Qocalar. Qocalar. Baxsın, pensiyadan başqa dərmək. Allah köməyiniz olsun. Sağ ol. Siz gəlin də ayın 9-u seçkilərə. Bu tərəfdən burada bizdən gəlmisiniz. Özünüzə deyirəm, gözüm üstə. Hardadır? Mən. Hə, hardadır? Seçkilərə harda verəcəksiniz? Hə, məntəqələrə hara yaxındır? Bu bura yaxındır sizin məntəqəniz. Hə. Adınız nədir sizə salam? Günel. Hə, mən. Nəvəmin adı Günel. Salam qurban olum. Yaxşı. Nəvəmin adı Günel. Salacağam gözüm çox sağ olun. Burada bu Səməd xanadadır. Hə, hə, ordadır. Hə, inşallah ayın 9-u gedin səhər. Bircə vaxtı vaxtında pensiyamızı verir. Mən gözüm Günel. Familiyamda səfərdə canınıza dəyməsin. Vəzifəyə gedən deyirik. Vəzifəyə istəmirik sizdən, bircə maaşı vaxtında versinlər, nə bilim mən, budur belə. Cəlal ələ, gəl, Allah dəyməsin sizə. Ayın 9-u, inşallah ayın 9-u, fevralın 9-u. Gözümüz bazar günü olacaq, boş olarsınız. Hazır, boş olmadır, aşamada da övdəyiniz. Gözümüz üstə gedir sənə. Çox sağ ol. Günel xanıma səs verəcəm. Çox sağ ol. Nəvəmin adı da Günəldir. Allah razı olsun, sağ verəsin. Gəlsin əmin, bütün bayaq da buraq. Allah canınızı sağ ol. Allah verəcək. Allah canınızı sağ ol. Nəvəmin adı da Günəldir. Onun adından gələcəyim Günel xanıma səs verəcəm. Hər vaxtınız xeyir olsun, əziz izləyicilər və dünyada Azərbaycanda bizi izləyənlər. Bildiyiniz kimi, artıq Azərbaycanda 9 fevral parlament seçkilərinin təbliğat, təşviqat dönəmi başlayıb və bu seçkilərdə namizəd olan xanımlar, bəylər, biz ərazi üzrə vətəndaşlarla görüşür. Bugünkü namizədimiz isə Günel xandır. Günel xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xatırladım canlı yayımdasınız, ilk öncədən deyim. Günel xanım. Bugün seçicilərlə görüşəndə onlarda bir inamsızlıq var idi ki, əvvəlki deputatlar bizim üçün neyniyib ki, indi də gələn neynəsin. Və hətta bir çox insanlar da biz çəkiliş etdiyimiz zamanda gördük ki, qorxuzublar. Bəli. Bu haqda nə deyə bilərsiniz? Ümumiyyətlə deyim ki, mən hər bütün çıxışlarımda deyirəm ki, biz mübarizəni o istiqamətdə apardıq ki, insanlar seçkiyə gəlsinlər, seçkiyə inansınlar. O qırılmış ümidləri var ki, qərarı onsuz da biz vermirik, hansısa siyahadan çıxır, onu aradan qaldırmaq istəyirik biz. Sözsüz ki, biz inzibati qaydada qorxulmağın qabağına alacaq hələ ki bir gücdə deyirik. Amma biz bunu ictimailəşdirib, müvafiq orqanların diqqətinə çatdırmaq istəyirik ki, həqiqətən özünüz də gördünüz ki, insanlar hətta mənim məlumatım əsasən bukletimi götürməyə belə qorxan insanlar olubdur ki, bizə əvvəlcədən deyiblər, biz dövlət işçisiyik, hansısa bir dövlət qurumunda işləyirik, əlimizi belə vura bilmərik. Amma siz özünüz də görürsünüz ki, nə qədər problemli bir əraziyə gəlmişik və bugünə qədər burada heç bir nəinki millət vəkili, hətta namizəd də gəlməyibdir. Biz ona görə küçə-küçə gəzib o problemləri araşdırmaq istəyirik ki, əhali necə yaşayır. Çünki belə yaxşı süfrələr arxasında, nə bilim, tort aparmaqla, meyvələri tökməklə əhali ilə görüş keçirilmir. Qapı-qapı gəzib bu problemləri işıqlandırmaqdır əhali ilə görüş. O yaxşı tort aparanlar, meyvə aparanlar, mən xatırladım ki, əvvəl parlamentdə seçilən deputatlar olub. Bəs bu ərazinin əvvəlki deputatı kim olub? Bu ərazinin, yəni 9-cu dairənin əvvəlki deputatı Kəmaləddin Qafarov olubdur. Siz də mənlə iştirak elədiniz. Gördünüz ki, biz kimdən soruşduğu əhalidən heç kəs bilmirdi ki, onların deputatları kimdir. Və özünüz də gördünüz ki, ilk adamam ki, mən demək olar ki, qapı-qapı düşüb o insanlarla işləyirəm. Ölkə mətbuatında daha sonra isə belə bir yazılar da getdi ki, sizin şəkilləriniz cırılır, sizə təzyiqlər olunur. Yəni, şübhələndiyiniz bir namizədmi və yaxud da hər hansısa bir partiyanın üzvü ola bilərmi? Mən bunu şəxsiləşdirmək istəmirəm, amma sözü ki, bunu inzibati qaydada ya icra hakimi edir, ya da ki, Binəqədi rayonu yap eləyir. Yəni, çünki bunu başqa digər namizədlərin eləyəcəyini inanmırıq. Çünki biz hər qısa oxşar Binəqədi rayon icra hakimiyyəti və Binəqədi Yeni Azərbaycan Partiyası. Ola bilsin ki, onlar elə. Çünki başqa
biz namizədlərlə oxşar fikirləri paylaşdıq. Yəni sözün açığı özümə qarşı əsas rəqib və mənəm deyə belə bir rəqabət hiss edirəm. Şəkillərin çıxarılması, buxletlərin yığışdırılması, panolardan şəkillərin cırılması. Bəs bu dairə üzrə bilmirsiniz, Yeni Azərbaycan Partiyasının binə qədər üzrə namizədi kimdir? Bu dairə üzrə elə Kəmaləddin. Yenidən Kəmaləddin. Oldu, çox sağ olun. Sağ olun, çox sağ olun. Bəli, dəyərli dostlar, bir daha xatırlatmaq istəyirəm ki, mətbuatda artıq belə bir paylaşım gelmişdi ki, Günel Səfərovanın namizədliyi irəli sürməsi təbliğat təşviqat dönəmində problem yaşanmışdı. Yeni Azərbaycan Partiyası müstəvizim və xatda kişiyəm. Neçə dəfə Meyirbaq xanıma mən tərzə yazmışam, gəlib Uruya Cirə başçısına göndərir. Axır, mən onunla danışmaq istəyirəm bir kəlməsi. Məni qabul eləmirlər, belə qalmışam. Məktubunuzu hara göndərmişsiniz, Tayyip? Mehriban xanım. Cavab gəlir ki, götdük. O da göndərir ki, girə başçısına, get buna baxın. Nə baxsın, mən onunla bir kəlmə söz deyib çıxmalıyam. Gürgəs, zəhmət olması əlaqələrinə götür, o məktubu bəlkə biz özümüz çatdıraq, yaxşı? Xahiş edirəm. İndi sizin mənim işçim əlaqənizi götürəcəkdir, dəstək olunmaq. Nə bilim, mən xahiş edirəm, özüm aslında. Biz çatırarıq, çünki yenə də nə qədər də olmasa, biz bilirik ki, o sosial layihələri icra edən xanımdır. Yəni, əminəm ki, onun əlinə keçsəydi məktub, o reaksiya verərdi. Ona görə əlaqənizi verir, biz göndərək. Onunla 5-6 ildir belə verirəm, cavab gəlir, icra başlayır üçün gəl, nə istəyirsən, qoy istəyirsən, qoy. Ay kişi deyirəm, səninlə işim yoxdur, bir kəlmə. Nə deyəcəm, bir deyəcəm, sağ ol, belə işləyirsən, belə bir kəlmə. Sən nə işin qalma, nə deyəcəm, nə deyəcəm. Yaxşı, indi onlar əlaqənizi verəsiniz, o sizdən gələcək. Nə əlaqəm, 6-cı sirə, 19-cu sirə. Yaz onların hamısını. Məhməd olsun, Məhzul Məhməd olsun. Bu dalana dirənirdə, bu da uşaq fitdir, hə? Bu da gələcək. Yəni, ölkədə ədalətli seçki istəyiriksə, ona görə hamı bir nəfərə kimi səs verməlidir. Yəni, şərait yaratmamalıyıq karusellərə, düzdür, karusellər olur, mən sizlə razıyam. Amma hamılığı da səs verməyə çıxar. Öz namizədimizə səs verək ki, qoy karusel yarada bilməsinlər, boş bulten qalmasın. Artıq dostluqda olan insanlar belə ədalətli seçki yoxdur, hər zaman karusellər deyirlər. Razıyam ki, bəli, ədalətli seçki Azərbaycanda keçirmək çox çətindir, amma hamınız seçkiyə getsəniz, biz öz etirazımızı göstərə biləcəyik. Razıyam fikirlərdən, əlbəttə ki, illərdə ədalətli seçki keçirdik, qutudan tamamilə başqa adamlar çıxır. Salam. Biz bura getməliyik. Səsi baş versə, bir el yansa, demə olar ki, bütün evdə Bəli, dəyərli dostlar, artıq mən sizlərdən ayrılan, daha sonra yenidən canlı yayıma çıxacağam. Xatırladım, 9 fevral Azərbaycanda növbədən kənar parlament seçkiləri keçiriləcək və bu seçkilərin artıq təbliğat və təşviqat dönəmi başlayıb. Və maraqlısı odur ki, təbliğat zamanı bitərəflərin fotoları qoparılır və onların təbliğat işlərinə maneçilik törədilir. İndi isə biz həmən təzik olunan, deputatlığa namizəd olan xanım Günel Səfərova ilə bir yerdə idik. Bir dəqiqə. Onlara baxıram. Bu fikərdir.
Zəhmət olmasa Gülgəzə deyin də xanımın rəvadəsini götürsün. Bir dənə bura düşün. Allah razı olsun. Sağlıq üçün. İnşallah seçkilərdə iştirak eləyəcək. Bəli, bəli, həmişə iştirak eləmişik, yenə iştirak eləyəcək. Yüksək səviyyədə. Əla, iştirak Qarın həmməliyi göstərdin, hedəklərini gətirin. İnşallah. Səs vermişə, həmişə səs vermişə, həmişə. Ne problemim, o da ona icazə versinlər. Kamera çəkəcək, kamera çəkəcək. Yeni qoşulan dostlarımızın hər birini salamlayıram. Biz yəni hər hansısa mən şəxsən hər hansısa bir namizədin belə deyək, qərəzli olaraq yanında deyiləm və yaxud da ki, ona bildirmirəm ki, sən bu adama səs ver ya bu adam bu işləri görür. Xeyr, sadəcə bu parlament seçkiləri buraxılanda bildirdilər ki, parlament seçkilərinə ölkə hakimiyyəti bildirdi ki, gənclər gələcək, gənclər səs vermədə iştirak eləyəcək, gənclər seçiləcək, gənclər deputat olacaq. Amma bunu hələ ki görmürük. Çünki bir parlament istefaya gedib buraxılıbsa, məncə orada olan deputatlar artıq yararsız hesab edir. Amma bu parlament seçkilərində o deputatlar yenidən namizədliklərini vermişdilər. Daha sonra isə yeni bizim güclü olan namizədlərimiz var, xanımlarımız var ki, onların savadı da, intellektual da hər zaman insanların, xalqın problemini həll etməyə yetər, insanların yanında ola bilər. Amma nədənsə onları güclü bilən namizədlər, onları güclü bilən Yeni Azərbaycan Partiyasının və yaxud da Binəqədrayon İcra Hakimiyyətinin əməkdaşları, başçısı onları uzaqlaşdırırlar, onların şəkillərini cırırlar. Bir oyun deyək ki, artıq parlament seçkilərində də mafiya oyunu gedir.